Hər vaxtınız xeyir olsun, məni izləyən dostlarım. Mən Mehdi Təbriz şəhərindən, Eldəniz müəllimin tələbəsi olaraq Bakı şəhərindən, Elbala məktəbin təbrik edirəm bütün dünyaya, Türk millətinə. Elbala məktəbindəki tələbələri də buradan öpürəm, bağrıma basıram. Azərbaycan bu taylı, o taylı Eldəniz müəllim ki, Elbala məktəbinin rəhbərliyindən başa çatdırır. Hamısı bizim fəxrimizdir. Mən də bir tema sizin üçün irf edirəm. Çox sağ olun.